Türk dilli dövlətlərin əməkdaşlıq şurasına üzv dövlətlərin nümayəndə heyətlərinin üzvləri Ağdama və Gəncəyə səfər ediblər. Nümayəndələr ilk olaraq Ağdam şəhər Cümə məscidini ziyarət ediblər. Onlar həmçinin Ağdamda Qarabağ xanlarının türbələrinin də yerləşdiyi imarət qəbristanlığında da olublar. Bu topraklara gelince gerçekten Qarabağ zaferinin nasıl büyük bir zafer olduğunu bir kere daha çok açık ve net bir şekilde anlamış olduk. Canı gönülden bunu hissettik. Biz bu zafer sürecinde şehit olan kahramanlarımıza Allah'tan rahmet diliyoruz. Gazilerimize uzun ömür diliyoruz. Huzurlu ömür diliyoruz. Onlara minnettarız. Gerçekten bu zafer çok büyük bir zafer. Bu zafer Azerbaycan için büyük bir zafer, bölge için büyük bir zafer ve Türkiye için büyük bir zafer. Gerçekten çok kararlı bir şekilde 30 yıllık bu işgal sona erdirildi. Kararlı bir mücadeleyle. Gerçekten Cenab-ı Prezident İlham Aliyev'in kararlı duruşuyla bu işgal ortadan kaldırıldı ve bölge azat edilmiş oldu. Ну, во-первых, мы очень рады, что на землю Азербайджана, в Нагорный Карабах пришел мир. Birincisi, biz Azərbaycanın Dağlıq Qarabağ bölgəsində sülhün bərqərar olmasına görə çox şadıq. Artıq müharibə dəhşətlərini unutmaq lazımdır. Müharibədən əziyyət çəkən insanlar artıq bu torpaqlara qayıda bilər. Əlbəttə, bunun üçün bir sıra hazırlıqlar görülməlidir. Beynəlxalq qurumlar bu işə cəlb olunmalıdır. Biz burada yaşayış binalarının dağıdıldığını gördük. İnsanların burada düzgün şəkildə yaşamaları üçün bir çox işlər görülməlidir. Buna görə də Dağlıq Qarabağdakı həyatı yenidən bərpa etmək lazımdır. Buna baxmayaraq biz qardaş ölkə Azərbaycanda sülhün təmin edilməsinə görə çox şadıq. Özbəkistan da öz növbəsində Dağlıq Qarabağda infrastrukturun yenidən bərpa olunması məsələsində Azərbaycana aktiv şəkildə kömək olacaq. Artıq prezidentimiz yerli mütəxəssislərin bu prosesdə aktiv iştirak edəcəyini bəyan edib. Hətta Özbəkistan burada Azərbaycanla təhsillə bağlı əlaqələr qurmaq niyyətindədir. Lakin hər şeydən öncə biz burada sülh təmin edildiyinə görə sevinc ruhunu görürük. Bu özü belə müasir Azərbaycanın inkişafı üçün böyük təkandır. Biz bir daha sizə sülh və əminamanlıq arzu edirik. И самое главное это мы видим вот этот дух радости. Səfər barədə fikirlərini bölüşən prezidentin köməkçisi Hikmət Acıyev qeyd edib ki, səfərin təşkil edilməsindən məqsəd Türk dünyasının mədəni tarixində böyük əhəmiyyəti olan Qarabağın mədəni irsinin Ermənistan tərəfindən dağıdılmasını əyani olaraq nümayiş etdirməkdir. Zirvə toplantısında çıxış zamanı möhtərəm cənab prezident tərəfindən bir daha da qeyd olundu ki, Azərbaycan öz sədrliyi dövründə təşkilat çərçivəsində əməkdaşlığın hər tərəfli inkişafına töhfə verməkdə davam edəcəkdir və bu xüsusda da Türk Şurası çərçivəsində müxtəlif tədbirlərə Azərbaycan Respublikası ev sahibliyi edir və media sahəsində də əməkdaşlıq Türk Şurası çərçivəsində vacib istiqamətlərdən biridir və bu xüsusda da Türk Dövlətlərinin Əməkdaşlıq Şurasının üzv ölkələrinin media məsul rəhbər şəxslərinin toplantısı Bakıda keçirildi və bu toplantına davamı olaraq ümumiyyətlə Türk dünyasının mədəni tarixində böyük bir rolu olan, əhəmiyyətli bir mövqeyə malik olan Qarabağın mədəni irsinin Ermənistan tərəfindən işğal dövründə dağıdılmasının əyani olaraq göstərilməsi məqsədi ilə belə bir səfərimizə təşkil olundu ki, onlar yerində bu vandallıqla vəhşiliklə tanış olsunlar. Daha sonra nümayəndələr Gəncəyə yola düşüblər. Səfərdə iştirak edən Türk Şurasına üzv dövlətlərin informasiya və media üzrə məsul nazirləri və yüksək vəzifəli rəsmiləri 44 gün davam edən vətən müharibəsi dövründə Ermənistan ordusu tərəfindən Gəncə şəhərində əhalinin sıx yaşadığı əraziyə atılan ballistik raketlər nəticəsində dağılan binalarla tanış olublar. Buraya gəldik, burada yine Ermenistan'ın bu Hocalı katliamındaki zihnini, yaklaşımını aynen nasıl muhafaza ettiğini gördük. Cephede kaybettiğinde nasıl sivillere yöneldiğini, onları katlettiğini ve bir terör estirdiğini gördük. Bunu lanetliyoruz. Bu kabul edilebilir bir durum değil. Bu bir insanlık suçudur. Bu suç burada tescillidir. Herhangi bir şekilde bu suçun meşrulaştırılması söz konusu olamaz. Biz bunu unutturmamak için elimizden gelen bütün gayreti sarf edeceğiz. Kendi alanımızda, medya alanında, enformasyon alanında bütün gayreti ortaya sereceğiz. Həmçinin qonaqlar düşmən tərəfindən Gəncə şəhərində törədilən növbəti, oktyabrın 17-sində törədilmiş cinayətlə bağlı məlumatlandırılıblar. Bildirilib ki, həmin gecə düşmənin Gəncəyə xain hücumu nəticəsində 13 nəfər həlak olub, 48-dən çox şəxs xəsarət alıb. Qeyd olunub ki, əhalinin sıx yaşadığı ərazilərə Toçka U, Smerç, Skad və digər raketlərlə gecə saatlarında hücumun həyata keçirilməsi çoxlu sayda dinc insanın qətlə yetirilməsi məqsədini daşıyıb.